Əməkdar artist Vasif Məhərrəmli həmkarlarını savadsız adlandırıb. Müğənnə bu haqda səhər-səhər verilişində danışıb. Məhərrəmli bildirib ki, insanlar da sənət adamlarına qeyri-ciddi yanaşırlar. Bizim sənət aləmində intellektual səviyyəsi, savadı olan insanların sayı azdır, bərbat vəziyyətdədir. İndi də insanlar onlara qulaq asırlar. Savadsızlar çoxluq təşkil edir. Ona görə də bugün kütlənin müğənnilərə qarşı etinasız yanaşması var. Deyirlər bunlar savadsızlardır.